təbii ki, çox, çox. Yəni, ailələr var ki, illərdir bu fərmanı gözləyir. Düzdür, bu çoxdan gözlənilən bir fərman idi. Amma yenə də şükür ki, bugün də sağ olsun, yenə deyirəm, dövlət başçısı ki, bu fərmanı verdi. Və bundan, bilirsiniz, neçə ailələrin sevincinə səbəb oldu. Mən belə deyək də, şəhid olmuş, Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olmuş, itkin düşmüş və belə deyək də, hərbi qulluqçuların ailələrinə bir dəfəlik ödənilməli olan 11 min manat şəhid ailələrinə, belə deyək də, şəhid ailələrinə, Qarabağ qazilərinə dövlətin bir dəyəri göstəricisi kimi qəbul olundu və tərəfimizdən də çox yüksək qiymətləndirilir. Və siz inanın ki, görün nə qədər sevinç yaşandı, nə qədər ailələrdə bu sevinç yaşanır və o sevinci biz də hiss edirsə, bu işdə bizim də əlimiz bir təşkilat olaraq, yəni şəhid ailələrinə sosial dəstək ictimai birliyi olaraq, mən sizə məlumat üçün deyim ki, 5 ildən artıqdır bu məsələni gündəmə gətiririk, aidiyyatlı orqanlar qarşısında dəfələrlə çıxışlar eləmişik, hər bir millət vəkilləri ilə ayrı-ayrılıqda görüşmüşük. Bu baxımdan bu bizim bir qələbəmiz sayılır. Ciddi problemlər şəhid ailələri içərisində ən ciddi problem mənzil məsələlərinin hələ ki, belə deyək də, açıq qalmasıdır. Baxmayaraq ki, hər il şəhid ailələrinə də, qazilərimizə də evlər verilir, amma bu, belə deyək də, hələ ki, tam şəhid ailələrini təmin eləyə bilməyib. Və bugün bir sevindirici haldır ki, 2018-ci il doğrudan da düşərli bir ildir, nə mənada bütün maliyyətlər, bütün o belə deyirlər, yüzilliklər hamısı bu 2018-ci ilə təsadüf elədi. Və Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Cənab Prezidentin dəstəyi ilə ki, dəyişiklik oldu, Sahil Babayev nazirimiz nazir təyin olundu və inanın ondan sonra mənə elə gəlir ki, artıq başlanılıb və başda da Prezidentimiz olmaqla şəhid ailələrinin mənzil məsələlərinin köklü dəyişikliyinə böyük ümidimiz var. İşsizlik problemi ümumiyyətcə böyük bir problemdir, yəni hər sahədə var, amma şəhid ailələri arasında da çox ciddi bir problem var. Təbii ki, şəhid uşaqları var ki, ali təhsil uşaqlardır, yəni işlə təmin oluna bilmir, ixtisası üzrə dövlət universitetlərini bitirib, ali təhsili var, amma işlə təmin oluna bilmir. İndi onda da biz istəyirik təşkilat olaraq harasa bir müraciət eləyə bilirik, bəli, o problem var, hələ də var. Yox, belə deyək də, əksəriyyət, mən sizə deyim ki, bugün əksəriyyət rayonlarda şəhid ailələrinə deyim, haradasa bir il bundan qabağa qədər çox belə hörmətsizliklər var idi, indi getdiyi üçün tədricən azalır. Amma yenə də, elə bu yaxınlarda da, yenə deyirəm, adını çəkməyəcəm, bir icra hakimiyyətinə bir şəhid ailəsi yaxınlaşır, şəhidin övladının mənzil məsələsi ilə bağlı və onun o mənzil növbəsinə götürülməməsi bir yana qalsın. Heç onu açıqlamır ki, niyə götürmürük, nətər götürmür və qapını göstərir, deyir, da bu nə qədər şəhid ailəsi olar və biz həmin icra hakimiyyətində olduq. Yox, təziklər yoxdur, təzik ola bilməz. Çünki biz yenə deyirəm, biz Azərbaycan vətəndaşıyıq, biz sözümüzü deyə bilmiriksə, biz dövlətə dəstək ola bilməyəcəksə, onda belə çıxır ki, heç biz işləməyimiz də düzgün deyil. Bizə təzik ola bilməz. Təzik ola bilər, amma biz onu yerində həll eləməyi bacarırıq. Və yenə deyirəm, hər insan, hər təşkilat öz sahəsində o təziklərə qarşı çıxıb, o insanı fikrinə daşındıra bilirsə, o insanı şəhidə, əlilə qarşı, onda olan o, belə deyək də, o pis münasibəti dəyişə bilirsə, onda dövlətə də biz dəstək olmuş oluruq. Və bizim də məqsədimiz adımızdan da göründüyü kimi bir dəstəkdir, yəni dövlətimizə dəstəkdir. Qeyri-hökumət təşkilatlarının məqsədi, məramı nədir ki? Bilirsiniz, o insanın özündən irəli gəlir. Biz desək ki, bir məsəl var, deyirlər ki, yəqin yuxarıdan belədir. Amma mən hər dəfə, hər görüşlərimdə mən də deyirəm, iclaslarımızda, tədbirlərimizdə hər zaman bir sözü deyirəm. Necə ola bilər ki, dövlət başçısı, şəhid ailələri, Qarabağ əlilləri hər çıxışının əvvəlində də axırında deyirsə, niyə məmurlar bunu deməsin? Nədən təri deməzsin? Axı o məmurlar bilməlidir ki, bax bu ailələrin itirdiklərinin hesabına bugün belə deyək də, müstəqillik əldə eləmişik, bugün Azərbaycan, bax, belə bir çiçəklənən bir Azərbaycan dövləti yaranır, bunun hamısı qan bahasına başa gəlir. Bizlərin, o, belə deyək də, sağlamlıqlarını itirən Qarabağ qazilərinin
hesabına başa gəlib. Ona görə də onlara diqqət qayğı bir mənalı yüksək olmalıdır. Dövlət başçısının bu fərmanı bir daha onu sübut elədi ki, yəni mən necə şəhid ailələrinə, necə Qarabağ qazilərinə, hərbi qulluqçuların ailələrinə diqqətlə yanaşıramsa və çıxışlarında da deyir, siz də məcbursunuz bunu bu cürə yanaşmağa. Və bundan sonra biz hiss eləyirik şəhid ailələri, mən özüm də şəhid ailəsiyəm. Olmayanlar var, məsəl üçün Nəsimi rayonundan gəlmir, Sabahildən gəlmir, adətən bölgələrdən daha çox şikayət gəlir və bu dəqiqə məndə siz əgər bizim ofisə gəlsəydiniz o şikayətləri görərdiniz. Maraqlandıq, yəni o həmin ki, o məmur ki, bu sözü demişdi və o sonra ailədən üzrxahlıq elətdirmişdilər ona. İndi könüllü eləmişdi, məcburiyyət qarşısında eləmişdi. Yaxşı qiymətləndirmirəm, əgər bir yaralı bir ailənin, dövlətin Azərbaycan ərazi bütövlüyü uğrunda canını fəda vermiş bir şəhidin ailəsinin 40 mərasimini vermək bu qədər mi çətin idi o insanlar üçün? Bu qədər mi çətin idi? Onlar bir dənə, belə deyək də, adi özlərinə xoş olan bir, necə deyim sizə, adi istəkanlarım belə, adi, nə bilim, onlara aid olan bir telefonlarım belə itirsələr, ona yer, özlərinə yer tapmazlar. Canlı insanın, itirən bir insanın və sənə belə deyək də, ehtiyacı olan bir insana sənin belə münasibət göstərməyin nə dərəcədə düzgündür? Yəni, bu qəbul olunmayan bir şeydir, təbii ki, qəbul olunmayan bir şeydir.